Salamlar, yeni bir vlogdan hamıya salam. Sabahınız xeyir bu arada. Saat 11 işləyib və bugün böyük bir gündür, toy günüdür. Gedirəm indi saçımı, makyajımı ənətdirməyə. Saat 12 üçün yazılmışam. Belə, 12 üçün yazılmışam. 2-də oradan çıxmalıyam, gedməliyəm əmi qızının yanına, evlərinə yəni. Sonra isə Ömər gedəcək fotosesiyaya saat 5-in yarısı, 5 üçün saat mən də oradan gedəcəm restorana. Deməli, çox maraqlı keçəcək məncə, çünki bütün dostlarımız bir yerdə oturur, 12 nəfərli stoldur, hamısı belə full dostlarımızdır, ondan başqa gənc nəsil çoxdur. Neçə vaxtdır yəni ki, bu şeyi gözləyirdik, axır ki, maraqlı olacaq. Oradan sizə videolar çəkərəm. Deməli, bibim qızını gözləyirəm, onunla bir yerdə gedəcək sağ ona. Ona görə də dedim, biraz sizinlə söhbət edin. Darıxıram. Belə gündə telefonu əl almaq biraz çətin olur. Yəni, başımız qarşıq olur. Ümid edirəm ki, götürə bilərəm telefonu və videolar çəkə bilərəm. Bir də gəlmim qızıyla şəkil çəkmək istəyirəm. Uşaqlıq şəkilimizi birləşdirmək istəyirəm. Ümid edirəm ki, elə bilərəm. Çünki hamı şəkil çəkdirəcək 100% və o şəkil çəkən insanda mən olacağım, həm şəkil kimi. Onu görək. Gedir kızımız. Masadan eskiliyor. Sen de bir tane çağırdın. Sen de bir tane çağırdın. Nəhayət. Mehriban bacı kardeşler. Sağ ol. Gözləyirik, cəmat gəlsin. Düzdür, yıxsanlar var. Hamı da verəcək. Biz gəlmişik. Ağlarımızı yığışırız o yavaş, bəndə yığışırlar. Bu isə qəncət və rozlu kostüm. Thank you.
çok hoş sözde. Sağ olun, sabahlar için olsun. İnşallah nasıl hoş baktı olmaz. Bence de. Хочется сказать, девочка, что?